kimsə mənə gətirib yardım verəcək, bir həftə yiyəcəm, 10 gün yiyəcəm, ya məşğulluğa getdim, mənə 2 aylıq iş verdilər, 2 aydan sonra çıxdım, otdum evdə, və bu 8 ay, 9 ay mən neyim? Gelim kimin qapsın, döyüm ki, mənə çörək verin, uşağım ölür acından. Ucar rayon sakini, 2 uşaq atası Şirinov Raqim işsizlikdən şikayətçidir. O bir müddət əvvəl məşğulluq idarəsində iş üçün müraciət etsə də, onu yalnız 2 aylıq işlə təmin ediblər. Şikayətçi uşaqlarının ac qalmaması üçün dövlətin onu işlə təmin etməsini istəyir. Mən Ucar rayon sakini Şirinov Raqim Ayazoğlu. Mənim bir dənə xahişim var dövlətindən ki, mənə işlə təmin eləsinlər. Mən məşğulluq idarəsinə bir dəfə getmişəm, mənə orada 2 aylıq iş verdilər, 2 aydan sonra çıxdım. Mən dövlətimdən gələnə xahiş edirəm ki, mənə iş versinlər, mənə 50-əmsə gəl, 50 kimi mənə qeyd alsınlar, mənə 50 pulu versinlər, mən oturum evimdə. Mən gələcəyə yararı əsgər böyütmək istəyirəm, mənə kimsə yardım verirsə, mənə yardıma ehtiyacım yoxdur. Mən 10 gün o yardımı gəldən sonra mənə iş lazımdır. Mən gələcəyə kiməsə deyə bilmərəm ki, mənə yardım ver. Mənə iş verilmir. Mənə halbuki dövlətim iş verməlidir. Bir Azərbaycan vətəndaşı olaraq. Mən işləmək istəyirəm. Mən sağlam adamam. Mən istəyirəm ki, mənə dövlətim iş versin. İş versin, mən də cəmaat kimi çıxım işləyim. Mən istəyirəm ki, Azərbaycana yararı bir əsgər böyüləm. Mən xəstə böyütmək istəmirəm, deyirlər. Kimsə mənə gətirib yardım verəcək, bir həftə yiyəcəm, 10 gün yiyəcəm, ya məşğulluğa getdim, mənə 2 aylıq iş verdilər, 2 aydan sonra çıxdım, otdum evdə və bu 8 ay, 9 ay mən neyim? Gelim kimin qapsın, döyüm ki, mənə çörək verin, uşağım ölür acından, ya mənə nəsə verin, ilə mən qoruna bilmirəm. Mən dövlətimdən işçisiyəm.